القواعد الاربع ترث قاعده هذه القواعد الاربع ألفها المؤلف رحمه الله تعالى حتى يكون عند المسلم شيء من الحجه يستطيع بها ان يرد على المخالفين مؤلف رحمه الله بو 4 قاعده onun için yazıp ki insan bir مسلمان, olsun هي كالخلاصه لكتاب كشف الشبهات Bu elə bir şey ki, 4 qayda şübhələrin kəşfi kitabının müxtəsəridir və onun xülasəsidir. Kama anna mathalan al-usul al-thalaatha khulasa lil kitab al-tauhid. Yəni ki, üç əsas kitab, təvhid kitabının müxtəsəri və onun xülasəsi sayılır. Limadha la nadrus kashf al-shubhat awalan thumma nadrus qawaid arba. Biz Nietzsche kəşf şübhəti keçmir, yəni sonra qavaid arbanı bu tərtibatı bu cür etmirik. Birinci qavaid 4 qaydanı sonra isə

Ona görə də alimlər deyir ki, insan, yəni yeni ola bilən insan, aləmin, məsələn, səhabələr arasında baş verən ihtilafları öyrənməsi, birinci onunla başlaması qadağandır. Limada. Niyə görə qadağandır? Hətta laqə fi qalbik şeyrə səhabə rədallahu alayhim. Çünki insandə nəsə bununla səhabələrə qarşı qəlbində nəsə kin yarana bilər. Sonra əntə yoməl qiyamə, Allah subhanə və təala la yəsələk amə şəjərə baynə səhəbə, lakin yəsələk Allah subhanə və təala, həl ətətə Allah subhanə və təala fi qəuli, vəl-ləzənə cəvə min bədi mə qulunə rəbənə fəllənə vəl-əxvanə ləzənə səbəqunə bil-imən. Yəni Allah azza və cəlla bizdən onlar arasında baş verən ixtilafu soruşmayacaq. Allah azza və cəlla bizdən onlar arasında onlardan deyil bizdən öz ayəsini soruşacaq ki, Allah təala Qurani Kərimdə buyurur ki, ondan sonra onlardan sonra gələnlər deyələr ki, Allahım bizləri və imanda bizləri

Kim kəs sahabelərə tən edərsə, artıq o həqiqətən, həqiqətdə isə o dörd şeyə tən etmişdir. Birincisi Allahu Zə vəcələ tən edib, ikincisi Resulullah sallallahu əleyhi və səlləmə tən edib, üçüncüsü Quran-ı Kərimə tən edib, dördüncüsü isə sahabelərin özünə tən etmişdir. Ta'anum fillah, inna Allahu subhanahu və taala xətərəm lisuhbət hada nabi sallallahu əleyhi və səlləm və rəzi anhum. Çünki birinci Allah azza vəcəllə tənzih edirlər. Çünki Allah azza vəcəllə o insanlar Muhamməd sallallahu əleyhi və səlləm-in dostu olaraq seçibdir. Onlara tənzih etmək, ras Allah azza vəcəllə tənzih etmək ki, Allah azza vəcəllə ən pis insanlar Muhamməd sallallahu əleyhi və səlləm-ə dostlar olaraq seçibdir. Ta'anfidinillahi lənnumlaqū lanəddin. Yəni sinsi Allahın dininə tənzih etməkdir. Çünki Allahın dininə tənzih, yəni çünki bizə dinini bizlərə çatdıran o səhabələrdir. Ta'anfīrrasūlillāhi sallallahu əleyhi və səlləm lənnəlmur'a 'alā dīnī khəlīlī. Yəni Muhamməd sallallahu əleyhi və səlləm-ə t üçüncü kişi dostluğunun dilində də onlar Resulullah sallallahu əleyhi və səlləm-in dostları idi. Tani of sahaba heda vağiz. Hədur-u cəza sahabeləri özünə tanitməkdir ki, bu da açıq-aydın bəllidir. Lənət qorus sahaba illə bəxir əzvanullah əleyh. Və bizim vacib olan odur ki, sahabelərə yalnız xeyr üzərində zikr edək. Bu mətn-ə mübarəkə üçə e, bölünür. Bu mübarək mətn üç yerə bölünür. القسم الأول مقدمة. برنجي مقدمة هي سدير. القسم الثاني لماذا ندرس التوحيد؟ شنسي تويتنايش نورانيه قسم دير. القسم الثالث القواعد الأربع والله أعلم. شنسي تورت قاعدة دشيد جنا الله بلير.